Baba bugün ye savaşsın, ne pişirəsin inşallah. Göbələk qovurması, kartofla. Allah. Gedər. 100%. Başladı. Başladı. Neyhalı bal bal apardı genci. Neyhalı bal bal apardı. Məhəmməd, bizə bunun üçün lazımdır. Dediyim kimi göbələk, kartof, soğan, yağ, bir də duru yağ lazımdır bizə, göyərti lazımdır. Biz kartofu doğrayaq biz. Kartofu doğrayaq. Soğan doğramışam, qabası hazırdır. Elə kakras çay da hazırdır, buyur. Sağ ol səni. Bura yağ əlavə edək. Bir də ki, mənim sevdiyim bu insar yağı, yəqin sizlərin də xoşu gələcək. Biz balaca ondan da əlavə edirik. Çox biraz. Doğranmış kartofu tökür bura. Deyəsən soğanın vaxtıdır. Məhəmməd, Buyur baba. gətir bura. Aferin. Al. Buyur. Keçid alaq göbələyə. Deyəsən göbələyin vaxtıdır. Değil mi lan? Buyur. Şimdi bura ədviyaları əlavə edək. Tuz. İstiyor. Sarı da əlavə edək bura. Biraz. Kaçtıraq bunu. Aha. Şimdi son akordu bırak. Göyərtini əlavə edək. Göyərtini əlməyək. Belə daha gözəl çıxır. Hə. Yemeğimiz hazırdır. Süfrəyə vermiyorlar. Əsl yaz yemeğidir bu. Göbələk yemeğimiz hazırdır. Bəh. Çok dadlıdır. Allah'tan arzum budur ki, hər süfrədə belə bol nimətlər olsun. Bu göz haqqınızı da mənə halal edin.